Susqun, səssiz xəyal kimi, duman dağı saran kimi, həsrət yoxsa visal kimi vücuduma hopmusan. Orada bir yuva qurmusan. Bu nə atəş, bu nə tufan, bu nə cəfadır bitməyən. Sanki sağalmaq bilməyən, heç vaxt bu canı tərk etməyən bir bəlam tək yoluxmusan. Yoxsa məni arxa bilib, yaşlı çınar dayaq deyib, yad gözlərə çəpər edib, həmişə yaşıl sarmaşıq tək. Sıx-sıx belə sarılmısan. Həm xilaskar, həm də asi ayrılmaz, xətam olmusan. Röyalarım sənsiz keçməz. Röyalarım sənsiz keçməz. Düşüncələr, xatirələr, sənlə dolu əfsanələr. Bircə anım sənsiz keçməz. Yandıqca, niyə, nədən, bircə udum, boğazımdan su da keçməz. Ağrılarım, içindəki yaralarım sənsiz susar. Əsla dinməz. Yatmaq niyə çətin olub? Yatmaq niyə çətin olub? Yuxusuzluq vərdiş olub, imkan vermir suallarım, könlümü hey təftiş edir. Yata bilsəm, hərdən olur. Yuxularım daha şirin, daha özəl, sirli olur. Xəyallarım yastığıma daha yumşaq, daha sıcaq, sübhədək uzaqlardan ağuşma baxın olur. Sən sadəcə bir xatirə ya da bir yuxu deyilsən. Sən kimsənin görmədiyi, Allahımın nəqş etdiyi bir rəsmsən gözlərimdə. Bəlkə cəza, hökm kimi həyatıma, ya dadlı nübar kimi yetirib könül bağımda. Sən xoş xəyal xatirimdə. Mahnı desəm ürəyimdə sən olmusan nəqarəti, söhbət etsəm, şeir yazsam, sən sevincim, kədərimsən. Varsa içində bir hüzün, sən xanənin hərarəti, sən o ruhun məhəbbəti, sən xanənin